Sevgi insanı özünü dərk etdiyi andan bəri ifadə edən bir duyğudur və onun növləri var. İnsanın insana sevgisi, vətən sevgisi, ana sevgisi, ata sevgisi. Dünyada nə qədər insan varsa bu suala bir o qədər fərqli cavablar vardır. Bəs paytaxt sakinlərimiz bu haqda nə düşünür? Sevgi ümumiyyətlə iki tərəfli hörmət kimi başa düşmək olar. Sevgi eyni zamanda həm konkret, həm mücərrəd ola bilər. Mənə elə gəlir ki, ən böyük sevgi ümumiyyətlə mücərrəd olanlardır. Məsələn, vətənə sevgi var, millətə sevgi var, ilahi sevgi var ki, mənə görə ən böyük sevgi məhz ilahi sevgidir. Bundan başqa, məsələn, bir də bizim konkret başa düşdüyümüz əks cins arasında, yəni iki cins arasında olan sevgi var ki, bu bəlkə də sevgidən çox hörmətlə bağlı olan bir şeydir. Üçün sevgi buraxmamaq. Nə olur olsun, nə səhvi olur olsun, nə addım olur olsun, arxasıca getmək, arxasında durmaq. Qız oğlan fərq eləmir, fərq yoxdur. Əgər sevirsənsə, arxasında durmalısın. Arxasında dura bilmədinsə o insanın, heç bir sevgidən danışmağa dəyməz. Qarşılıqsız bir şeydir sevgi. Ola bilər ki, məsələn, qarşındakı səni sevə bilməz, amma səni sevərsən. İnanmıram, məncə yoxdur, əksinə hörmət var qarşılıqlı, ancaq bu qədər, yəni anaya, ataya, vətənə ola bilər, amma başqa heç nə inanmıram. İnsanlara qarşı məncə yoxdur. Niyə bəs inanmırsınız? Keçici bir şey kimi gəlir. Sevgi deyəndə, sevgi aslında mənim üçün ilk növbədə ailəmdir. Sonra yəni həyat yoldaşım, qurduğum ailəm. Sevgi deyəndə, yəni iki qarşı cinsin bir-birinə olan münasibət deyil, təkcə. Sevgi insanların bir-birinə olan münasibət olur, anaya qarşı, ataya qarşı, valideynlər, dostlara qarşı, vətənə qarşı. Bunlarla əlavə sevgi hər kəsin gözündə deyil, bir tək şəxsin gözündə hər şey olaraq görünür. Sevgi buna əlavə ən çox vətənə olan sevgi ən üstündür mənim gözümdə. Bir qarşı cinsin qarşı cinsi olan sevgisi daha da üstün bir şeydir. Yəni sevgi hər şeydir, amma hər şeyi daha da adiləşdirməyə ehtiyac yoxdur. Sevgi elə bir şeydir ki, qarşı cinsə olan münasibətdə sevgi o qədər alçaldır, o qədər aşağı salınır ki, insandan sevgi adi bir şey olaraq görülür. Amma yəni, insan bunun fərqindən varsalar, biləcəklər ki, sevgi çox üstün bir şeydir. Sevgi deyəndə ilk öncə anamı başa düşürəm, başqa heç bir sevgi mən düzgün deyil mənim üçün. Əsas anama qarşı olan sevgimdir.